Şabranın Qazbabalı kəndi Bakıdan 150 kilometr aralıda. Tarixi müdafiə qalası Çıraq qalanın ətəyində yerləşir. 4 məktəb yaşlı oğlan yola çıxıb kimisə gözləyirlər. Dərs keçmək o da özüm proqram tuturam. Çünki ümumi proqram mümkün deyil. Uşaqlar müxtəlif yaşlardadır. Mən bu vərəqədə bundan 7 dənə çıxarım və səlam. Qazbabalda yol kənarında uşaqların gözlədiyi Coşqun Eldaroğlu Bakıdakı mənzilində bugünkü dərslər üçün son hazırlıqlarını görür. İxtisasçı jurnalist olan Coşqun artıq 3 ildir həftədə 2 dəfə Qazbabalı kəndində uşaqlara dərs keçməyə gedir. Hər şeyi yerbəyer eləyib çantasında topluyor. Uşaqlarla edəcəyi, nahar üçün aldığı ərzaq torbasında götürüb evdən çıxır. Heç bezmirəm də, bax, sizə deyim ki, bezim deyim ki, da bu nədir, mən getdim, palçıq oldu, yoruldum, ac qaldım, susuz qaldım, o vecmə olmur. Qəhrəman zat da deyiləm, sadəcə biraz vətəndaş təşəbbüsləri olmalıdır. Yəni, biz hansısa təşəbbüs ortaya qoymalıyıq. Məsələn, nəsə bir addımlar atmalıyıq ki, faydalı olmaq üçün. Məryəm, qızım, mən indi çıxıram şəhərdən. Əvvəlcə nəzrini götürəcəm, sonra Sürayyəni götürməliyəm, amma Sürayyə gedə bilməyəcək. Onun uşaqlarını götürəcəm, mən qalxacaq kəndə. Bir azı 2 saat çəkəcək də. Kənddəki şagirdinin mesajını da cavablayıb yola çıxır. Yol üstü qonşu Siyazənin kəndindəki və Şabranın rayon mərkəzindəki şagirdlərini də götürüb üst tutur Qazbabalıya. Nəzrin, otur bala. Gəl. Uşaqlar məncə daha müstəqil olublar. Ondan başqa o biliyə inandıra bilmişəm, həm də valideynləri. Onlar başa düşürlər ki, bilik almaq vacibdir. Yəni, biliyə inam artıb, valideynlərin baxışı artıb, yəni onların baxışı dəyişib valideynlərin olar. Əvvəl-əvvəl, nə bilim, dedik ki, bu uzun çəkməz, Uzun çəkməz ki, bu niyə görə gəlsin, işin gücün atsın, gəlsin ki, mən gəlib burada kimisə qabağa çəkim də. Hə, sonra gördük ki, hə, yox, bu gəlib, elə gəlib gedir də. Uşaqlara çox yaxşı münasibət bəsləyir. Bibi xanım Quliyeva Qazbabalı sakinlərinin çoxu kimi heyvandarlıqla məşğuldur. Oğlu 12 yaşlı Məkan Coşqun müəllimin dərs dediyi evə getdiyindən təkdir. Bibi xanım danışır ki, əvvəl-əvvəl Coşqun müəllimin təmənnasız dərs keçməsinə adi həvəs kimi yanaşıblarmış. Müəllimin maşını uzaqdan göründüsə, çətin yoxuşu keçdisə, bir neçə dəqiqəyə buradadır. Salam uşaqlar. Salam müəllim. Ay uşaqlar. Bu köməkli istə mənə. Bəli. Çörəklər. Sən çörəklər istə sənə verim, ana hardasan? Sən çörəklər apar. Hüseyin apar. Sən qoyunsa. Yox, sən apar onu. Sən bunu apar oğlum. Havalar isti olanda dərsləri həyətdə, soyuq olanda içəridə keçirlər. Dərs keçdikləri yer şagirdlərdən birinin evidir. Onları izləyəm. Sənin telefonda baxaram, hə. Sənə atmışam da, özüm də öz telefonumda da var. Coşqun Eldaroğlunun yolunu bu kənddən salmasının səbəbi Qazbabalda məktəbin 4 illik olmasıdır. O, buradakı uşaqlara riyaziyyat, ingilis dili, Azərbaycan dili, ətraf mühit fənlərini öyrədir. 3 il əvvəl bura gəlməzsə, belə başlayıb. Yəni, bir dəfə Siyazənin kəndində uşaqlardan birini gördüm, buradakı uşaqlardan. O, dedi ki, daha məktəbə getməyəcək 5-ci sinifə, qız uşağı. Mən də maraqlandım ki, ay bala, niyə getməyəcəksən? Dedi ki, bizdə məktəb yoxdur, qonşu kəndə getmək lazımdır, orada aşağıda. Bundan sonra valideynlərlə danışıb, dərs vəsaitlərini hazırlayıb və 8 uşaqla ilk dərsə başlayıb. Yox, burada əvvəlcə müəyyənləşdirir ki, harada dərs keçəcək. Burada evin sahibəsi xəbər göndərdi. Hələ az uşaq gəldi xəbər göndərəndən sonra, uşaqların sayı az oldu. Yavaş-yavaş etimadını qazandı, xüsusilə qız uşaqlarla. Əvvəl oğlan uşaqların, qız uşaqların sayı bərabər isə, sonra çoxlu qız uşaqlar gəlməyə başladı. Hesab edilən biraz valideynlər də biraz məni öyrənməyə çalışdı. Bu kimdir, məramı nədir, nə dərəcədə səmimidir məqsədləri. Sonra mənə etimad göstərən sonra uşaqlarını göndərməyə başladılar. Qazbabalı kəndindən biraz aralıda süni su anbarı olsa da, buranın cəmaatı ən çox kəndin susuz bir də məktəbin 4 illiyi olmasından yanıqlıdır. Coşqun müəllimin 3 ildir bu kənddə dərs keçməsini isə kənd uşaqlarının ən böyük qazancı sayırlar. Qışda da, qarda da, palçıqda da o adam gəlirdi, yedir, uşaqları yığırdı orada, dərsləyir. Yəni, uşaqlar ondan çox faydalanır. Birinci kimsə fikir edir ki, nə burada maddi maraq var, amma gir pax gördülər ki, bu kişi bu kəndçinin, bu uşaqdan çalışır, təhsil üçün çalışır. Bir də ki, məktəbimiz də belədir ki, 4 illikdir burada, 4 ildən sonra qonşu kəndə gedir uşaqlar. Onu qız uşaqlar gedə bilmir. Bir dənə savadlı bir
Allahın bir də misli sırası yoxdur. İğnə vurmaq. Nədir qız uşaqlar oxumur, gedə bilmir o kəndə. İndi düzdür, bir ildən marşrut ayrılır, marşrut gəlir, avtobus aparır. İndi bir ildən gedirlər. Coşqun Eldaroğlu danışır ki, kənd cəmaatının inamı artdıqca şagirdlərinin də sayı artıb. Ondan dərs almağa gələn şagirdlərin bir çoxu hazırda təhsillərini başqa məktəblərdə də davam etdirirlər. Layihə deyil, heç bir məvacib almıram, qazancım yoxdur. Yalnız ayrı-ayrı dostlar kömək eləyir, amma yükün böyük səs mənim üzərimdədir. Hə, dostların köməklə ya onlar nəsə verirlər və ya nəyinsə alınmasına kömək eləyirlər. Məsələn, çantalar vermişlər, burada hamıya çanta paylaya bildik və yaxud da tutaq ki, mənə printer vermişlər və yaxud da hansısa vəsaitlərin alınmasına mənə kömək eləyirlər. Test tapşırıqlarını cavablamaq məşğələnin ən maraqlı hissəsidir. Testi daha tez yazanlarsa bizimlə söhbət etmək istəyir. Mən riyaziyyatdan çoxlu şeylər öyrəndim. Coğrafiya, materiallar, mənə nə qədər materiallar verdi müəllim. Mən də ona görə öyrəndim. Əziyyət çəkir gəlir kəndə, bizə hazırlaşırıq dərslərə. Özü də kömək eləyir telefon vasitəsi ilə ki, nələri başa düşmürsə, onları sizə başa salaq. Çoxlu misallar göndərir ki, testə uyğun suallara da. İngilis dilindən bir balaca cümlə qura bilirəm, amma 3 il bundan əvvəl heç ingilis dilinə anlayışım yox idi. Testin cavablarını nahardan sonra yoxlayacaqlar. Nahar vaxtı isə bir yerdə yer dərsin yorğunluğunu çıxardırlar. Açığı böyük iş gördüyümü düşünmürəm, yəni böyük bir inqilabı addım olmayıb. Bununla da Azərbaycanda təhsildə böyük inqilabı olmayacaq, böyük dəyişiklik olmayacaq. Yəni ki, 5-6 uşağın, heç olmasa 5-6 uşağın əslində hamının ali təhsil almasına nail olacam. Bunun üçün axıra qədər vuruşacam. Coşqun Eldaroğlu deyir ki, özünün də uşaqların da əziyyətinin ilk bəhrəsini 2 il sonra universitetə qəbul zamanı görəcək. İndilik isə çalışmağa davam edirlər.